Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunmuş silsilə tədbirlər çərçivəsində paytaxt teatrlarının bölgələrə qastrol səfərləri davam edir. Regionlarda mədəniyyət həyatının fəallaşdırılması, əhalinin xüsusilə də gənclərin asudə vaxtının keyfiyyətinin yüksəldilməsi, yerli yaradıcı kollektivlərlə daha sıx ünsiyyət və faydalı təcrübə mübadiləsi məqsədi daşıyan bu səfərlər çərçivəsində Azərbaycan Dövlət Akademik Rus Dram Teatrı Gəncədə teatr sevərlərin qonağı olub. Kollektiv Nizami Gəncəvinin 7 gözəl poeması əsasında eyni adlı tamaşanı Gəncə Dövlət Dram Teatrının səhnəsində nümayiş etdirib. Tamaşa böyük maraqla izlənilib.